Değerli həmvətənlər, bu qarlı, gözəl havadan sizləri salamlayıram. Görürsünüz, qar yağır. Mehriban Əliyevanı çıxartmışam. Mehribanımla bugün biz qar topu oynayacağız biraz. Elə mi Mehribanım? Canım mənim. Mehribanın gördüyünüz kimi tumanı, Mercedes tumanı ilə qarın rənginə uyğundur. Dedim, qoy çıxardım. Görürsünüz, qonşular zadlar da baxır. Bayaqdan ölüb cev gülməkdən. Deyirlər, bu nədir? Deyirəm. Şeydi bu, prezident, Azərbaycan Respublikasının prezidentinin arvadı. Birinci first lady deyirlər. Amma əslində isə birinci fahişədir. Nəsə, biz başlayaq Mehriban Əliyevlə qartopu oynamamıza və yaxud da Şaxta baba oynayacaq biz. Mən Şaxta baba olacam, o qar qız olacaq. Elə mi Mehribanım mənim? Az, nə oldu? Üşüyürsən? Az, nə üşüməksin? Az, nə üşümək? Nə üşüyürsən sən? Üşüyür, dəyərlən vətənlər. Bayaqdan deyir ki, üşüyürəm, üşüyürəm deyir, çıxartmışam deyirəm, az qorxma, heç nə olmaz, soyuq olmaz, sən yekə-yekə Lukaşenkonun mıxına öyrəşmiş adamsan, gedərsən onların yanına və yaxud da axşam mənlə burada pasteldə səni qızışdırarım 2 dəqiqə, problemi yoxdur, çantasını zanı da alıb, dəyərlə vətənlər, görürsünüz, yeri gəlmişsən, Mehriban Əliyevə bilirsiniz ki, son 10 ayda çantasına 50 mindən çox pul xərcləyib. Bu tək bunun çantasıdır. Geyimləri zad da özüm almışam. Bu mənim Mehribanımdır. Bunu mənim əlimdən kimsə ala bilməz. Çıxartmışam, görürsünüz, dəyərli vətənlər. Gözəl hava, qarlı hava. Nə gözəl Mehribanımla indi qar topu oynayacam. Qoy qar biraz götürün biraz. Belə atın Mehribana. Mehriban, dik orasını atacağam. Bak orasını atıram. Allah, gör arasını yapışdı. Mehriban, gör arasını yapışdı. Ay, mənim ürəyim təmizdir, nə? Mənim ürəyim təmizdir, ay Mehriban. Az, qoy bir dənə də sifətinə yapışdırım. Qartopu oynayıram Mehriban Əliyevə ilə. Al başına daş düşsün Mehriban. Öl başına daş düşsün. Kameranı biraz sinəm uzağa qoyam. Biraz sənə gəzdirim, ay Mehriban, gəl bura. Gəl biraz gəzək. Biraz gəzək olsun. Gəl, gedək biraz irəli. O tərəflərə gedək. Şüyür deyir, şüyürəm bayaqdır. Dəyərlən vətənlər, çıxartmışam Mehribanla liftçi zadda. Azınlar o, şüyürsən, şüyürsən də. Gəl, burək gəzək. Çıxarmışam şəhərə gəzdirməyə, dəyərlən vətənlə, bax. Orada qonşular zadlar da gəlir, bayaqda hamısı baxırlar. Bu, deyir, soruşu kimdir? Deyirəm, bax, indi bütünləri arxaya görsünüz, arxada bir qonşum, daha bir qonşum gəlir. Buradan kameradan görsənmir. Gedək biraz yaxında. Haraya getdi qonşu? Deyir, orada gəlir. Gel bu qonşu. Ay Mehriban. Deyirəm, heç ağlığa gələrdi. Nə baxsa İsveçrədə Manaf Cəlzadənin qartopu oynayasan. Gəlsənə səni bir gün mən çöldə belə soyuqda saxlayım. Nə desin? Ay Mehriban. Bak qonşuları bak. Qonşular orada, uşaqlar da orada oynayır. Gəlsənə səni bir günü mən babu yerdə saxlayım. Soyuq həyətdə məyətdə səni saxlayım belə. Nə deyirsən, ay Mehriban? Səni bana belə şey eləyəcəm, ay Mehriban Əliyeva. Gəl bura gəzək də, gəl gəzək. Gəzək. Qonşu nədər baxır, mənə gülür. Deyirəm, bu dəlidir, nədir? Dəliyəm də, mən Mehribanın dəlisiyimi yerim səni. Ay, qaldı çöl. Az liftçiyi bağla. Mehriban liftçiyi yox. Qaldı çöldə, ayıbdır. Gəl, yaxşı, gecədək. Gecədək, başdır ağlamağa. Mehriban Əliyeva ağlamağa başlayır. Mehriban Əliyeva. Dəyərli vətənlər, gözəl qarlı hava. Çıxartmışam, biraz dedim qar topu oynayım. Qoy səni qoyum, birə qardan zaddan vurum. Heyfimi səndən çıxım. Kim ki buna xanım deyir, ha? Bilsin ki, dünyanın ən fahişə pozğun adamıdır. Bunun şeyini, ayıb yerini bağlayım. Və qar topu oynayım bundan. Dəyərli vətənlər. Sənin, öl Mehribanı. Sən Mehriban Əliyeva, sən Azərbaycan qadınının atılandırnağı da ola bilməsən. Qancıq ləçər fahişə. Bu gördüyünüz, ağzını da batırdım. Nə olacaq? Lukaşenkonun ki, mıxından yaxşıdır. Sən, Mehriban Əliyeva, sən Azərbaycan qadının atılandırnağı da ola bilməsən. Sən Qafqazın birinci fahişəsən, Azərbaycanın Yekaterinasısan. Belə dəyərlən vətənlər. Gedim biraz çıxım, Mehribanla biraz qar topu oynayım çöldə. Növbəti videolarda inşallah dağlara gəzməyə gedəcək. Dağlara gedək, Mehribanımdan dağlara gedək.
Paylaşın değerli vatandaşlar.